Herkese salam, kanalıma hoş geldiniz. Dünən sevdiğim insanı, Elnur müəllimi mənə bəxş edən insanların ən əziz günü idi. Hər zaman bir yerdə inşallah. Bu səfər də ad günümüzü Bakıda keçirdik. 65 yaşında keçirmişdik. Tarix təkrarlandı. Allah sizə sağlıq versin. Qaynanamla birlikdə uzun sağlam ömrünüz olsun. Hər zaman belə Rüstəmovlar ailəsi ətrafınıza toplansın. Nəvələrinizin sayı çox olsun. Xoşbəxt ailə kimi daimə bizə nümunəsiz. Övladlarımız da biz sizə necə övladıqsa, inşallah onlar da bizə el olsun. Hər zaman belə xoş günlərə toplaşaq. Böyüklükdən heç vaxt əsik olmayın. Daima sevgi ilə qalın deyə Narıç Rüstəmova qeyd edib. Ötən gün Narıç Rüstəmovanın qaynatasının doğum günü olub. Heyecanlandı, hə. Ay, yaxşı. Sən çal, Məsud ona uyğunlaşdırsın. Sən çal, Türkinan ritmi. Məsud ritmə bax, gözünü yum, onu tut. Rüstəmovlar qrupbasına eşq olsun. Aferin. Çok sağ olun.